Sabah açılır ve bu sabaha bizim Azerbaycan televizyasının efiriyle başlayan, bizi izleyen, bizi gözleyen, bizi seven ve bizim sevilen tamaşaçılarımız. Sabahınız xeyir, Ovqat efirdədir ve bu defa biz Ovqata güzel bir ifa ile başladık. Opera ve balet teatrının solisti Aytən Məhərrəmova ve onun sənət dostları Aypara instrumental ansamblının ifası ile başladık. Sabahınız xeyir, hoş gelmişsiniz. Karşıdaki saat yanımlıq bir müddət ərzində biz sizin güzel ifalarınızı eşidəcəyik ve elbette ki bizim qonağımızın gözəl poetik nümunələrinin müşahiyyətiyle. Təşəkkür edirik ki, bizimlə bir gəlsiniz. Və əziz tamaşaçılar, sizə bəlli oldu ki, bizim bugün qonağımız şairdir, söz adamıdır. Və sizi intizarda çox saxlatmıram. Bizim qonağımız Azərbaycan Yazıçılar Birliyinin üzvü, əməkdar müəllim Nəcməddin Mürvətovdur. Sabahınız xeyir, hoş gəlmişsin Nəcməddin. Bir daha sabahınız xeyir olsun Nəcməddin müəllim. Hoş gördük sizi. Gözəl yaz səhərində görüşürük sizinlə. Və mən sizin şeirlərinizi oxumuşam, tanışam. Çox səmimsiz şeirlərinizdə söyləyirsiniz ki, güclüyəm ya zəif şairliyimdə, bilmirəm yaxşıdır ya pis qismətim. Tək buna əminəm hər niyyətimdə, şəksiz, şübhəsizdir səmimiyyətim. Amma bizim söhbətimiz nə dərəcədə səmimi olacaq, bunu artıq tamaşaçı verişin sonunda qərar verəcək. Hər bir halda bir daha xoş gördük sizi və mən bilirəm ki, mənə söyləyiblər ki, siz Ovqat verişinin bir neçə dəfə qonağı olmuşsunuz. Hər dəfə də Ovqata qonaq gələndə Ovqatla bağlı gözəl bir şeir hədiyə eləmişsiniz. Bax, bugünkü Ovqata hansı hədiyə ilə gəlmişsiniz? Düşünürəm ki, bugünkü söhbətimiz də yaxşı alınacaq. Fərqlənən şəxsəm inan, rəğbətimlə Ovqata mən tələsən ki yetişəm, hiffətimlə Ovqata mən. Burada söz kəlimə axı raihəli güllər açır. Baxmayın bəs belə də heyrətimlə Ovqata mən. Öydü dərya ağıl ərbabalardan götürüb, bunlandır səcdə dəyəm minnətimlə Ovqata mən. Onu bir dəfə görən ömrü boyu ayrılmaz, sadiqəm etibarım ülfətimlə Ovqata mən. Ali ruhlar dil açır, səslənərək musiqi həm, deyir rövnəq verərəm zinətimlə Ovqata mən. Açıb bir söz bazarı, yox hünəri kimsə desin, şəksiz üstün gələrəm sərvətimlə Ovqata mən. Ədəb öyrətdi mənə, təlim etdi dərs elə ki, qazandım dürlü bilik, diqqətimlə Ovqata mən. Nəcməddinəm qonağı lütfi ilə dəvət edib,
gerektir töhfe verem hikmetimle, ovgatem ben. Sözsüz ki bu programın tamaşaçıları da adi adamlar değiller. Onlar da his, ruh, duygu adamlardır, düşünce sahipleridir. Bilirəm ki, sözə çox həssas bir insansınız. Həm söz yazanda, həm söz deyəndə, eyni zamanda qarşı tərəfdən söz dinləyəndə belə hər bir halda söz işgəncəsi verməməyə çalışacağım bu insana. Buyurun, buyurun. Səmimiyyət ədəbiyyatın və xüsusilə də poeziyanın məhək daşıdır. Deyirlər, belə yazır adillər. Yazırlar ki, sözü sənət sirri ilə sihirləyən, qəlblərin sultanına çevirən ilk növbədə səmimiyyətdir. Və onu da söyləyirlər ki, bu səmimiyyətdə heç vaxt xəyanət eləməyib Nəcməddin müəllim. Nəcməddin müəllim, çətin olur bu proses, sözə heç vaxt xəyanət eləmirsən. Çünki sifariş də olur, xaiş də olur və s. və ilaxır. Bayaq söylədiniz ki, səmimiyyət var mənim şiirlərimdə. Mən həmin şiirdən kimi siz misal göstərirsəm, misalda mən özümü böyük bir şair, böyük yaradıcı bir insan hesab eləmirəm. Mən özümü səmimi insan hesab eləmirəm. Haradasa ki, səmimiyyət varsa, yəqin ki, orada da sizin dediyiniz məsələləri gözləmək olar. Mən bütün tədbirlərə dəvət olunanda belə tədbirlərə adətən öz səmimiyyətimi, öz valideynlərimi, atamı, anama istəyimlə bildirirəm. Və birinci olaraq, onlar haqqında şiir deyirəm. İcazə verin, mən bu adətimə bu dəfə də xilaf çıxmayayım. Buyurun, çox xoş olar. Bir bu mövzuda bir şiir deyim. Bəli, buyurun. Kökləyin yalvarıram əhvalıma, tarikamamı. İlhamım cuşə gəlib fövtə verməyək zamanı. Möcüzələr yaradaq musiqi ilə hikmətdən. Beləcə heç buç edək barəmizdə bəd gümanı. Əhsən alqış eşidib şövqə gələk ki daha çox. Ayranlar var axı yaxşını həm də yamanı. Rəsm edək lövhə neçə həz verələr ruhlara zövq. Eşidiblər çox ucuz dalay dalay andamanı. Dinlə Nəcməddin al dərs ki, o aqildir bil. Tək sözü üstələyər, vallahi min bir romanı. Məhəbbətlə bu dünyaya gətirdin. Əzablarla boya başa yetirdin. Hər arzumu çin elədin, bitirdin. Rəhm etmədin ürəyinə, canına. Borclarından necə çıxım, ay ana? Hər sözümə kəlmə başı dedin can, addımımda əşdin bala, dur, dayan. Özün qalxdın sökülməmiş elə dan, qıymadın ki, övlad erkən oyana, borclarından necə çıxmayana. Tək çalışdın, axtarmayıb köməyi, hey artırdın qabımdakı yeməyi, gözləmədin ağız açıb deməyi, duydum mən işi saldın səhmana, borclarımdan necə çıxım ayana. Nə yaşlıyam, yenə körpə sanırsan, axtarırsan, arayırsan, anırsan, əvvəlki tək dərdlərimə yanırsan, çağırırsan Tanrımızı həyana, borclarımdan necə çıxım ayana. Nəcməddinəm, sənsə dinim, imanım, ver izim, ver qoy başına dolanım. Qurbanımdır varım, yoxum, olanım, et qəbul ki, ruhum doya, dolana, borclarımdan necə çıxım, ayana, borclarımdan necə çıxım, ayana, vüqarımsan. Qolun gücü, həm qüdrətim adım ata. Dayaq oldun mənə hər an, hey, özünü atıb oda. Heç qıymadın bir zərrə də balan düşsün əziyyətə. Tab eylədin bu yolda sən min cür zülmə, min zillətə. Hey olsa da ömrüm boyu ürək ağrın, qəmin, dərdin özün çəkdin gizlin gizlin. Bir kimsəyə
bildirmedin. Anlamadım, seni bəzən bezdirdim de, incittim de. Tek məhəbbət, sevgi gördüm bak onda da gözlerinde. Teşekkür edin Nəcməddin müəllim. Elbette ki, bu güzel şiirler, ana ve aynı zamanda ata şiirleri bütün analara ve atalara ünvanlandı bu dəqiqələrdə. Şübhəsiz ki, Allah heç bir evi bu iki qoşa çıraqsız eləməsin. Hər bir ailəyə analı, atalı bir ailə arzulayırıq. Baxmadım ki, elə ananızdan və atanızdan danışdınız, onların şərəfinə yazdığınız şiiri oxudunuz. Ailənizdə necə, valideynlərinizdən hansısa söz adamı olubmu, qələm əhli olubmu? Yoxsa bu o torpağın, deyək ki, suyundan, havasından irəli gələn bir ilhamdır sizdə? Yəqin ki, suyundan, havasından irəli gələn bir ilham. Ona görə ki, mən keçmiş, indi də var həmin rayon, Xızı rayonunda doğulmuşam. Orada evet. Cəfər Cabbarlısı var oranın, müşriqi var, Cabir Novruzu var, çoxlu belə yazarlar var. Və bizim cəmaatı yuxarı dağ cəmaatını deyirlər. Dağlılar deyirlər bizim cemaate, o adamların sözə hazır cevablığı var həmişə. Yəni söz adamlardır, onlar sözü başa düşən, sözüdən məna çıxarmağı bacaran, sözə məna gətirməyi bacaran adamlar da əksəriyyəti. Çoxlu var, yazarlar var. Yəqin ki, sizin dediyiniz kimi bu oranın suyundan, havasından gələn nəticədir. Bəs yaxşı, riyaziyyata hansı his, hansı maraq gətirdi sizi? Çünki mən sizin əməkdar müəllim kimi təqdim elədim və məlumat olmayanlara söyleyeyim ki, Nəcməddin müəllim riyaziyyat müəllimidir. Pifaqorsa deyirdi ki, dünyada hər nə varsa hər şey rəqəmdir, başlanğıcını rəqəmlərdən alır. Amma Füzuli, Mövlanı isə kainatın, hər şeyin başlanğıcını sözdə görür. İndi siz necə çıxış eləyəcəksiniz? Kimin belə deyək də fikrini əsas götürəcəksiniz? Hər şeyin başlanğıcı sözü, rəqəmdir yoxsa söz? Puşkinin sözünü əsas götürəcəm və sizin fikirlər bizə biraz da qüvvət verəcəm. Görəcək ki, bu bütün dahilər, yəni bu rəqəm dünyanın düzümü rəqəmlərləndir, sözləndir deyən dahilər də haqlıdır. Puşkinin bir fikri var. Puşkin deyir ki, riyaziyyatda olduğu kimi poeziyada da ilham lazımdır. O evet. Demir ki, poeziyada olduğu kimi riyaziyyatda ilham lazımdır. Düşüncə sahibi sözsüz ki, böyük düşüncə sahibi, dərk düşüncə sahibi sözlə də işləyə bilir. Bir də mən tanınmış bütün ədəbiyyatçıları, böyük dərk düşüncə sahibi, əgər məşğul olsaydılarsa, bu sahəyə geçsəydilər, yaxşı riyaziyyatçı ola biləcək adamlar hesab bilirəm. Yəni, dərkin düşüncənin olduğu yerdə artıq bu bölgünü aparmağın mən elə biləm ki, yeri mənası yoxdur. Hilbert'in bir sözü var, ona deyəndə ki, tələbələrindən biri şair olub, Hilbert böyük riyaziyyatçı oldu. O deyib ki, mən bilirəm ki, onun riyaziyyatçı olmağa ilhamı çatmazdı. Amma siz həm riyaziyyatçı, həm söz adamı, həm qələm əhli. Yəni, belə deyək də, yəqin ki, burada ilham pərisi bir ilham 50-nin 50-yədir də elə. Necə? Yox, burada ilham yüzün yüzədir. Yüzün yüzə. Çünki o mənada ki, mən bütün bir insan varlığam və bu varlıqda o riyaziyyat da var, o poeziya da var, hamısı bir yerdədir. Bunlar riyaziyyatın, yəni dərkin düşüncənin poeziya köməyi olur, poeziyanın isə riyaziyyata köməyi olur. Çünki o rahatlıq, ruhuma rahatlığı gətirir, düşünməyə daha asanlaşdırır. Məni müəyyən sahələrdə. Düşüncə isə söz gətirir, poeziya gətirir. Və bunlar bir-birindən ayırmaq, bu riyaziyyatdır, bu ədəbiyyatdır, bu formada bir insanın varlığında bunlar varsa var, yoxdursa yüksək poeziya, böyük poeziya olan yerdə mütləq riyaziyyat var. Riyaziyyat deməzdim, riyazi düşüncə var, riyazi ağıl var, riyazi dərk var, məntiq var. Amma şeiriyyat, hisslər eyni zamanda bir şuura bağlıdır. Riyaziyyat daha çox rasionallığa bağlıdır, məntiqə əsaslanır, amma hissiyatın kökündə eyni zamanda bir şuurdur. Bunlar hamısı bir varlıqdadırsa, onlar hər kəsi öz yerini tapır. Aha, aydındır. Fikirləşirəm, bəlkə bu məqamda gözəl bir ifaya söz verək. Buyurun, nə deyirsiniz? Buyurun. Thank you.
Yandıra cismini aşkar ya da helvet gelecek. Bil ki bu vakte kadar vurmayıpsa eşk başına, görkemiyle o kesin ruhuna heyret gelecek. Sormayıp olmaz olar ağla gelmeyen anda, kalbini menzil eden sevgili suret gelecek. Verecek öz yerini neşe sevinç, güsse geme. Hazır ol ki belede kalbine elbet gelecek. Sehir ya möcüzedir adi sayma sevdanı. Vermekle varlığına yepyeni kudret gelecek. Tanrının kismetine şükreyle gel necmettin. İstesen, istemesen, sevgi, muhabbet gelecek.
Aferin, teşekkür ederim. Çok güzel ifaydı. Ben jurnalistim. Zaten şiir yazmak kabiliyetim yoktu. Ama Necmettin müəllim, böyle bir güzel ifadan sonra yəqin ki, şairin beyninde müəyyən bir çizgiler salır da və müəyyən ilham tərzi gəlir və belə bir güzel bir şiir yazmağın yeri var. Yəqin düşünürsünüz. Şəksiz ki, elədir. Yani şiirin gelme anı aslında yaradıcı adamlar hakkında söhbət edeyim. Buyurun. Təkcə gəlin poeziyanı götürmeyek, şiiriyyəti götürmeyek. Bütün yaradıcı sahələrdən bir ikisine nəzər salaq. Mənim yaxın tanışlarım, dostlarım var, heykəltaraşlar var, rəssamlar var. Mən bir dəfə bir heykeltaraşa məktəbimizin həyətində qoyulmaq üçün bir büst, şəhidin büstünü sifariş vermişdim və onun yaradıcılıq işini bir təxminən bu vaxtlarda bir qədər izlədim və nələr hiss elədim. Hiss elədim ki, o adi şairin çəkdiyindən artıq bəlkə əziyyət çəkir. Düşüncə, o insanın xarakterini, o, mən o elə bir sifariş vermişdim ki, ona o şəhidin şəkli yox idi, yaxşı şəkli yox idi, ortadakı ona baxıb onu düzəltsin. Və biz sifarişimizin yerini yetirməyini istədikcə ondan o əsəbləşirdi. Deyirdi, mən xarakteri tuta bilmirəm, xarakter, o daşa xarakter vermək istəyirdi. Yəni bu yaradıcı təxəyyül axtarırdı, və axtarırdı və nəticədə hərdən bir çizgini tapdıqca onun nə qədər sevindiyini mən hiss edirdim. Adi bir rəssamı götürək, bir rəngin çalarını almaqdan ötürü nə qədər rəngləri qarışdırır, nə qədər boyalardan istifadə edir, bir çaları tapandan sonra onun sevincinin həddi-hüdudu olmur. Poeziya da elə belədir, şeiriyyət də elə belədir. Şeiri müəyyən bir düşüncə, mən onları əslində şeirlər hesab eləmirəm. Olsun şeir, başqaları şeir kimi görür onu. Onlar mənim fikirlərimdir, onlar mənim duyğularımdır, onlar mənim hisslərimdir, gəlir. O formada gəlir, şeir formasında gəlir. Bəzən gəlir, indi onlar esselər deyirlər, esselər formasında gəlir, hekayə formasında gəlir.
Yəni bu şeirlər mənim özümdən aslı olmayaraq gəlir. Düşüncə gəlir, başlanğıcı var, bu düşüncənin tonu var. Və bu başlanğıcla düşüncənin arasında o misralar, o beytlər alınır. Və bu da demək yazar bir adamın əhvalıdır. Bir var adi insan, adi bir insan, var insan, bir də var yaradıcı insan. Çıxdım həyat adlı uzun bir yola, nə çoxmuş döngəsi, qayası, dağı. Bəzən dərələri xəlvət keçirəm, bəzən hamar yerdə yanır çırağı. Vaxt olur əzaba dönür bir addım, uzanır, sürünür, iməkləyirəm. Vaxt olur birinci deyilir adım, daha irəlini diləkləyirəm. Sevinc yüküm olub bu yolda bəzən, quş kimi qanadlı uçub keçmişəm, tale pay verəndə qəmdən, kədərdən, yanmışam su deyib, zəhər içmişəm. Hərdən çıxıb yerdən hökümlü bir əl məni irəliyə çəkib aparıb, hərdənsə başqası olub bir əngəl, təkcə dayağımı çəkib qoparıb. Aşmışam, uca sərt dağı çox asan, sonra ürəyimdə fərəhlənmişəm. Alçaq təpiyəsə baxıb uzaqdan, keçilməz sanmışam, qəhərlənmişəm. Bəzən insan deyil, cansız top kimi bu yolda getməyib dırlanmışam, deməyib qəlbimi dələn fikrimi müdrikkən, aqilkən fağırlanmışam. Gedirəm bu yolun hələ də heyhat, bəlkə bir anlıqda görünmür sonu. Nələr vəd eləyir, nələr bu həyat? Bilmirəm, bilmirəm nə olduğunu. Bütün insanlar, bax bu həyatı yaşayır, adi bu insan həyatıdır. Bu həyatı yaşayır və bu həyatda bütün mənim düşündüklərim hamısı var. Bəs yaradıcı insan, yaradıcı insanın əhvalı biraz başqadır. Yaradıcı insanı görünür, Allah biraz çox istəyir. Ona nələrsə verir. Nələrsə verir ki, bunları, bu məsələlərlə başqalarını tanış eləsin. Desin onları. Və belə bir qabiliyyət verəndən sonra ona dərd də verir. Dərd götürmək qabiliyyəti verir. Onun böyük mənəvi ehtiyaclar yaradır. Maddi ehtiyaclar belə adamların gözündə çox aşağıda olur. Bu dünyaya qoşa gəldik. Bir ehtiyac, bir də ki mən. Bir böyüdük, yekələndik. Bir ehtiyac, bir də ki mən. Mən hey qaçdım, qovdu osa. Döndərdi ömrümü yasa, lap qardaşıq deyim qısa. Bir ehtiyac, bir də ki mən. Yaradıcı insanların böyük mənəvi ehtiyacları olur. Və bu mənəvi ehtiyac birin heykəl tıraş eləyir, birin rəssam eləyir, birin söz sahibi eləyir. İndi rəngkarın, heykəl tıraşın işi mən düşünürəm bir balaca asandır. Ona görə ki, o görür və ondan nəsə düzəldir, görür və yaxud çəkir. Ancaq poeziya adamı, şeir adamı, söz adamı həmin o sığalı beynində verir, düşüncəsində verir, ağlında verir və onu sözlə təsbir eləyir. Sözlə təsbir eləyən isə heykəl tıraş da düzəldə bilər, yarada bilər. Sözlə təsbir olan isə demək rəngkar da, rəssam da ortaya bir şey gətirib çıxara bilər. Və əsl şeirdə, gözəl şeirdə, şairlik də bu bir tanrı payıdır və tanrı da onu sevdiyi, seçdiyi insanlara bəxş edir. Amma siz arada bu dünyanı xoşlamıram mən daha deyirsiniz. Hansı məqamlarda, hansı ovqatda söylürsünüz bunu? Bilirsiniz. Bir şair olaraq söylürsünüz. Bayağı siz Rumi'dən bir misal göstərdiniz, çəkdiniz, misal dediniz. Mən də qoy bir misal deyim. Rumi deyir ki, biz elə məxluqlarıq ki, bəzən mələklər insan olmadıqlarına görə üzülürlər. Bəzənsə şeytan insan olmadığına görə şükür edir. Görürsünüz, nə qədər böyük təzad var insanın içərisində. Mələk olmaq, bir də şeytan olmaq. Hətta şeytan deyir ki, yaxşı ki, mən insan olmamışam. Şeytandan o tərəfə, biraz da o tərəfə olmaq söhbəti var. Yəni, bu mənada, bax, belə hallar insanı üzür, düşüncə sahibini, şeir, söz adamını üzür və belə hallarda bezmək halları əmələ gəlir. Sizin sözünüzə qüvvət, qədim kitablardan birində oxudum. Deyir ki, Tanrı insana nəfs qəzəb verib onu mələklərdən ayırdı.
deyir ki, düşüncə verib onu heyvanlardan ayırdı. Odur ki, bu üç hissi idarə eləməsindən asılı olaraq insan gah göydəkilərə, gah da yerdəkilərə yaxınlaşır. Bəli. Sözünüz söz sözü gətirdi. Amma bu məqamda şeir nə söyləyir, poeziya nə söyləyir? Bəzən dünyaya yalan dünya deyirlər. İnsanlar uydurublar bunu özlərinin yalançılıqlarını gizlətməkdən ötürü. Güneşi həmin güneş, ayı göydə vurur bərk. Dəyişməyib yerini cənub, şimal, nə qərb şərq. Əvvəlki təkdir eyni, gecə gündüz, yox ki fərq. Adımızla bağlıdır saysız olmayan olan. Yalançılar bizik biz. Yox deyil dünya yalan. Tanrı qoyub əvvəldən bir ilahi nizamı. Yarananlar torpaqdan dönür torpağa hamı. Başlanğıcdan götürür hər sonrakı davamı. Adətidir vərdişi olmaq boşalan, dolan. Yalançılar bizik biz. Yox deyil dünya yalan. Güneşi həmin güneş, ay göydə vurur bərk. Dəyişməyib yerini, cənub, şimal, nə qərb, şərq. Əvvəlki təkdir eyni, gecə gündüz, yox ki fərq. Adımızla bağlıdır, saysız olmayan, olan. Yalançılar bizik biz, yox deyil dünya yalan. Yalançılar bizik biz, yox deyil dünya yalan. Necmettin müəllim, insanlara qarşı bu qədər niyə belə amansızsınız? Bayaqki dediyim Mövlana'nın sözünə görə şeytanları belə çox alıb dünyanın. Düşüncəmə görə dünyada bu qədər qırğınlara, bu qədər davalara, müharibələrə ehtiyac yoxdur. Baxırsan dünyanın hansı tərəfinə baxırsan insan qırğınıdır. İnsan yaxı insana belə qənim kəsilib. Amma hər bir halda siz şairlərin də missiyası odur ki, o mehir-məhəbbəti bir qədər tükənən dünyamıza gözəlliyi gətirsin, şəfəq gətirsin, işıq gətirsin. Bax, bu işıq sizin şeirlərinizdə var, biz danışacağıq. Amma bu işıq həm də studiyamızın kiçik səhnəsindən süzülür. Gəlin bu məqamda Aytən xanımı dinləyək və sənət dostlarını.
Od koyarak kalbime dedin alış, yan dedin. Eşkinde ben yanmışam, sen de alovlan dedin. Gözlerini süzdürüp naz ile baktın, keştin. Hünerim var bahşımın, önünde dayan dedin. Yalvararak dil töktüm, dedim sevirem seni. Çok ağlayıp sıtkıma danışma hedyan dedin. Acık verip sen güle, dedim beni seven çok. Lağ ile baktın güldün, yok seni sayan dedin. Sordum ki Necmettin'e, ümid yok mu bir zerre? Bu sevda menlik değil, and içtim, inan dedim. Bu sevda menlik değil, and içtim, inan dedim. Oh,
Aferin. Çok teşekkür ederim. Ve hiss olunur ki her biriniz bak bu qəm piyaləsini doldurub zəhri içmisiniz. Yani o kadar sevgiyle bunu ifade ettiniz ki hiss oldu ki ha, heç birinizin qəlbi bu sevgiden kenarda olmayıb. Yani her biriniz bu hissi keçirmişsiniz. Bak Necmettin müəllim de elə səhərdən de sevgiden oxuyur. Necmettin müəllim bak o şeyleri neçə yaşında yazmışsınız? Sevgi şeyleri. Bəli, bəli, bəli. Sevgi şehirlerini çok sonralar yazmışım. Böyle təxminən 5-10 ilin söhbətidir.
Bilirsiniz, bəzən yazarları qınayırlar ki, onlar öz ürəklərin, təkcə öz ürəklərindəkin yazırlar. Yox. Bayaq mən dedim ki, yazar, yəni yaradıcı insan başqalarının dərdini də öz dərdi eləyə bilir. Hətta görürsən, biri başqasını sevir, onun dərdindən ölür. Ancaq ifadə eləyə bilmir, çatdıra bilmir. Onda sən ona deyirsən ki, əşi, bunu belə demək olar da, bu cür, bu formada demək olar. Yəni, demək istəyir ki, başqalarının əhvalında ifadə eləyə bilirik. O halda çox məntiqli indiki cavabdır. Nəsə düşə yadıma, aha, bitirməyə həsrəti yetə çata dadıma, su çiləyə azacıq köksümdəki oduma, təşnə ürəyim sənə deyəm ki, gətir mənə. İstəmirəm içənə, özünü yetir mənə. Ağrılara əlacım, vüsalındır vüsalın, səbəbi sən canımda bu pəcmürdə əhvalın. Ovundurmur, neyniyim, axı daha xəyalın, raihəni vermir, yox, güllərdən ətir mənə. İstəmirəm içənə, özünü yetir mənə. Qoy qoynuna qısılın, rahatlanım azacıq, əvəz çıxım hicrandan verməyimlə bol, acıq sevgimizi öy. Sözdən qur möhtəşəm qalacıq, pıçıltı ilə söylə de. Şeir, min sətir mənə, istəmirəm etcənə, özünü yetir mənə. Tanınmazam, salmısan, bax gör məni nə hala. Çevirmisən kölgiyə varlığımı xəyala. İstəmirsən gəlməyim daha betər zavala, bu zilləti, zülümü, sitəmi bitir mənə. İstəmirəm etcənə, özünü yetir mənə. O haldayam indi ki, nəsə düşə yadıma. Bitirməyə həsrəti yetə çata dadıma. Su çiləyə azacıq köksümdəki oduma, təşnə ürəyim sönə. Deyəm ki, gətir mənə, istəmirəm etcənə, özünü yetir mənə, istəmirəm etcənə, özünü yetir mənə. Deyirsiniz ki, bu başqalarının hissləri də qələmə almışsınız. Bir neçə misra söyləyəcəm, şiiriniz var, ömür pay adlanır da. Yazırsınız ki, sözü tutdum üstün dövlətdən, vardan, əzabla qurtardım çoxunu dardan. Ev qurdum köksümdə dərddən, qübardan, yaşadım beləcə bir ömür payı. Bəli. Duyğuların əlində, başqa bir şeirdən deyirəm bunu. Buyurun. Duyğuların əlində əsir yesir qalmış. Həz ləzzəti gerçək yox, röyalarda almış. Xəyallarda göylərdə uçub qanat çalmışam, ayılmışam. Dünyada günəş, ay varmış demə. Tanrımdan ömür adlı mənə pay varmış demə. Ondan bundan yığmışam ürəyimə dərd qəmi. Ötürməyib ağrısız bircə anı tək dəmi. Əzab çəkdim, qoruyan, dost yaxını həmdəmi. Sonda gördüm bənzərim 5-3 tay varmış demə. Tanrımlar ömür adlı mənə pay varmış demə. Düşüncələr içində vurnuxmuşam o ki var, onlar edib başıma aləmləri tamam dar. Əstiriblər canımda soyuq, acı ruzigar. Ətrafımda bağ, bağat, axar, çay varmış demə. Tanrımdan ömür adlı mənə pay varmış demə. Az olmayıb hesabda cəhsəyimin hədəri, zəhmətimin illərlə bilinməyən zəməri, pişvazında sevincin, bucmuşanmış kədəri, cismimə hopmuş, yatmış, neçə lay varmış demə. Tanrımdan ömür adlı mənə pay varmış demə. Uyğularda ötürdüm dünyadakı illəri, vaxt olmadı ayram, zərrə xeyri, zərəri. Nəcməddinəm, gecdən gec eşitdim ki xəbəri. Başlanğıc, son arası, zaman say varmış demə. Tanrımdan
Ömür adlı mənə pay varmış demə. Bütün yaradıcı insanların ömür payıdır bu. Onlar özlərin düşünə-düşünə nəyi yaradım, bunu qurum, bunu tikim, bunu abad edeyim. Bir də görürlər ki, öz ömürlər, özləri üçün bir ömür yaşaya bilməyiblər. Bunu mənim bayaq dedim, mən heykəltaraş da belədir, rəssam da belədir, yazıcı da belədir, şair də belədir. Dikmək, qurmaq, yaratmaq, demək. Bunların var dövləti budur. Başqa bir var. Onların məsuliyyəti, çinlərindəki o tanrı tərəfindən qoyulan mənəvi yük də ağır olur. Və sizin kitablarınızdan biri Səsim, Ünüm, Harayım adlanır. Bax, mənim əlimdə də bu kitab. Və bu kitab bir düşünən insanın çağdaş cəmiyyətimizə, müasir milli mədəni mühitimizə ünvanlanan bir harayıdır, səhv eləmirəmsə. Yadlaşmağa, unutqanlığa etiraz, eyni zamanda milli mənəvi dəyərlərimizə hörmət və ehtiram aşılanır bu kitabda. Evet. Yəni, birinin dərdini istəyirsən onun dərdinə bir kömək eləyəsən, bir əlac eləyəsən, əlindən gələn eləyə bilərsən. Siz bayaq deyirsiniz ki, insanlara qarşı niyə belə bu cür tələbkarsız həddən artıq? Yox, biz insanları, yəni yaradıcı insanlar insanları çox sevir. Çox sevirəm insanların hamısını. Həm ağını, qarasını, sarısını. Mən insan üçün, yaradıcı insan üçün, düşüncə dərk adamı üçün insanın fərqi yoxdur. İnsan adlı bir məxluq var dünyada gəlib, insan. Və bu insan sözünün altında çox mənəvi keyfiyyətlər yatır. Həddən artıq çoxlu mənəvi keyfiyyətlər yatır. Bu mənəvi keyfiyyətlər biz hamıda tapırıq mı? Tapa bilmirik. Və bizim mənim tənqidi yazılarımın çoxlu, yəqin ki belə bir sualınız da olacaq məndə, çoxlu satirik məzmunlu şeirlərim var. Bu şeirlərin məzmunu təkcə ondan ötürdür ki, onlar aramızdan geçsin. İnsan, sən belə olmalısan. İnsan, sən belə dəyişməlisən. İnsan, insanlıq budur. İnsanlar var dünyamızda. Rənglər ağ, sarı, qara. İnsan var ki, rəngi ağdır, qəlbi isə tamam qara. Qara rəngli insan var ki, dühasından şəfəq düşür, şua getməz ulduzlara. İnsan var ki, zəkası ilə səyyarələr arasından süzüb keçir. İnsan var ki, o memardır, bina tikir, şəhər qurur. İnsan var ki, zülümkardır, dağıdır, yıxır, uçurur. İnsan var ki, o bağbandır, həyat verir fidanlara. İnsan var ki, düşünmədən mala çəkir gülzarlara. İnsan var ki, o rəhbərdir, el işinə səfərbərdir. Görürsünüz, Azərbaycan nətər gözəlləşir. İnsan var ki, o insandır. Əsl insan, əsl insan. Nə demək olar ki, ay insan belə ol, belə ol, belə ol. Hələ sadəcə konkret demək lazım ki, ay insan, insan ol. Özün olduğun kimi ol. Bəli, o da Rumi'nin sözüdür. Bəli. Ya olduğun kimi görün, ya da göründüyün kimi ol. Bəli, mən bu dəqiqələrdə istəyirəm ki, sözü Aytan xanıma verim, musiqiçilərimizə verim. Gözəl bir ifa eləsinlər və bizim bu məclisimizə bir qədər gözəlliyi getirsinlər. Nə deyirsiniz? Buyurun.
Teşekkür ederim. Vatanla bağlı çok güzel bir ifaydı. Bir daha teşekkür ederim. Ve ben böyle düşünürüm ki, bu güzel ifadan sonra sizin yaradıcılığınızda vatanla bağlı, vatandaşlık mövqeyle bağlı nümuneler var. Necmettin Məlim, belki bir nümunə seslendiririz. Yaman kövrəlmişim, ürəyim yanır. Gərək yol götürəmizi dağlara. Ruhum o yerlere çekir, aparır, getirip aranı düzü dağlara. Kalkım aram aram dolayla döşe, seslesim beri gel yam yaşıl mişe. Tapım kalınlıkta helvet bir güşe, hönkürüm gösterim közü dağlara. Toxtayım, terpenim yetim diktire, açıp kollarımı kaldırım göğe, dönüb dört tarafı ay vətən deyə, çatdırım müqəddəs sözü dağlara. Qucum qayaları oxşayım biraz, çağlasın könlümdə qəmli səs avaz, burada uşaqlaşmaq eyib sayılmaz, sürtüm sifətimi üzü dağlara. Çöksün ətrafıma alatoranı, baxışım arasın ürək soranı, döner möcüzeye sehre her anı, zilleyim hesretle gözü dağlara. Çoxdandır içimde bir hesret yatır, hissime duyguma niskiller katır, yangıdan içimde tongallar çatır, deyem gizlinlerden düzü dağlara. Ben bayağı dedim ki, ben dağlarda anadan olmuşam ve orada uşağlı günlerim keçib, təxminən 5-6 6-7 yaşa kadar mən orada yaşamışam, ancaq həmişə məni dağlar özünə çekib. Havasından mı hər odumda, güc toplanıb vücudumda, bərkimişəm öz odumda, sərt əyilməz qalasıyam. Mən bir dağlı balasıyam. Ucalığım zirvələr tək, qətiyyətim qılınç şimşək, qartal kimi inan bişək düşmənimi çalasıyam. Mən bir dağlı balasıyam, havalandır bir təbimi, dinlə kövrək ürəyimi, müşviqimi, cəfərimi onda yada salasıyam. Mən bir dağlı balasıyam, el yolunda qurban canam, hazıram, alışam, yanam, Azərbaycan, əziz anam, sənə səcdə qalasıyam. Mən bir dağlı balasıyam, Necmettinem birdir sözüm, iradeyem hüner, dözüm, yetişsin seksenim, yüzüm, belice de galasıyam, ben bir dağlı balasıyam. Azerbaycanımız güzeldi, bizim tüm mekanlarımız güzeldi, Bakısı güzeldi. Ne kadar güzelleşip Bakı, adam bu dünyada, bu memlekette 1000 il yaşamak istiyor. Belə gözəlliklər yaradılan bir məmləkətdə bizim böyük qüdrətimiz var. Bu yaxınlarda gördüyü cəbhələrdə qoşunlarımız öz hərbi qüdrətini göstərdi. Bu təkcə hərbi qüdrət deyildi. Ölkəmizin böyük mənəvi qələbəsiydi. Yola saldın, su da attın dalımca, dedin oğul zəfərlərlə dön geri, son yerə bax, bax boyuma doyunca, bax gör necə yiğid olub gəlmişəm, əziz ana, şəhid olub gəlmiş. Düşmənlərin mən kəsmişəm amanın, puç etmişəm arzuların gümanın, sel su tək axıdaraq alqanın, bağrım başın baxışımla dəlmişəm, əziz ana, şəhid olub gəlmişəm. Anladıqca vətən nədir, torpaq nə, kin nifrətim 1000 qat artdı düşmənə, ayrılıqla dağ çəksəm də sinənə, bil ölümə qəhqəh çəkib gülmüşəm, əziz ana, şəhid olub gəlmişəm. Sən əzizsən, ana, vətən lap əziz, hər ikiniz müqəddəssiz, tərtəmiz, uğrunuzda inan, şəksiz, şübhəsiz, bir andaca can sevinclə vermişəm. Əziz ana, şəhid olub gəlmişəm. Yox,
ağlama axıtma göz yaşını, fəxrlə dur, uca saxla başını, qucaqlama məzarımın daşını, ruh olmuşam, ruh olmuşam, sanma, sanma ölmüşəm, yox, yox ana, şəhid olub gəlmişəm, yox, yox ana, şəhid olub gəlmişəm. Afərin. Nəcməddin mənim, həm sizə afərin, həm bizim sizi müşahidə edən musiqiçilərə afərin, çox sağ olun. Nəcməddin mənim, sizin şeirlərinizi oxuyursam və bu şeirlərdə duyğu və düşüncələr təbiətin özü qədər təbii, sadə, bəzək düzəksizdir. Yəni, burada əlavə bəzək düzəyə ehtiyac yoxdur. O qədər təbiidir ki, həqiqətən də oxuyursam o şeirləri və mən uşaqlıq vaxtlarıma qayıtdım. Sanki bax orada şeirlərinizdən birindən bir misal gətirsəm, nə var, nə yox şeiri. Bax, sanki elə gedirsən, o uşaqlıq xatirələri insanı elə özünə cəlb eləyir. O kəndə gedirsən, kəsəyə gedirsən, orada siz bir-bir o çiçəklərin, o güllərin, o kiçiklikdə, balacalıqda biz o dağ döşündən toplu yediyimiz lülparın, deyək ki, turşəngin, sanki bir tamı gəlir. Mənə elə gəlir ki, bir şair üçün, bir yazıcı insan üçün sözlə rəsim çəkmək, sözlə, belə deyək də, o düşüncə yaratmaq, bu çox vacib olan bir şeydir. Nədən irəli gəlir bu? Nədən gəlir? O mənim bir insanı keyfiyyətimdən irəli gəlir. Yəni, mən demirəm ki, böyük müsbət insanı keyfiyyəti. Ümumiyyətlə, mənim keyfiyyətim budur ki, onları ortaya çıxara bilir. Dağa qalxdım. Dolaylarla tamam tək, harayladı zirvələrə hey ürək. Hər yan bütün gözəllikdir, gül, çiçək, aşağı da laylanırdı boz duman. Kaş yanımda dayanaydım bu zaman. Söykənməklə gövdəsinə ağacın, daldım seyrə yaxasını yamacın. Tapdım dərdə ağrılara əlacın, təbibimiş demə, meşə, çöl, orman, kaş yanımda dayanaydım bu zaman. Baxışımı qaldırmağa göylərə yoxdur heyim, əsrarəngiz mənzərə, şəkil idi ilahidən dağ dərə. Məftunluğum bax bu imiş ay ama, kaş yanımda dayanaydın bu zaman. Diqqət çəkdi bulaqların cərgəsi, hər birinin öz zümzümə, öz səsi, yaradırdı ruhda seyga həvəsi. Xəyaldaydı hay harayda tar kaman, kaş yanımda dayanaydın bu zaman. Nə gördümsə gözlərimə köçürdüm, xatirə üçün 5-3 çındı götürdüm. Bu günü də bax beləcə ötürdüm, tək olmadı yanğısıyla qəlbuman. Kaş yanımda dayanaydım bu zaman, kaş yanımda dayanaydım bu zaman. Bilirsiniz, yaradıcı insan, bayağı yenə şair demirəm, yaradıcı insan təbiətdə, həyatda olanlara tamam başqa cür baxır, başqa gözlə baxır. Rəssam rəng gözü ilə baxır, şair söz gözü ilə baxır. Ki, bunu sözlə nə cür ifadə eləmək olar, nə cür çatdırmaq olar. Bu ehtiyac, bilirsiniz, o ehtiyac dolur insanın içərisinə ki, mən bu gözəlliyi gördüm ki, nə tər deyim başqasına. O gözəlliyi yalandan ifadə eləmək də düz deyir axı. Yəni, gəlir elə bir formada ifadə eləyəsən ki, o görməyən adam onu təsəvvürünə gətirə bilsin, o gözəllikdən zövq almağı bacara bilsin. Bu şəraiti yaradmaq lazımdır. Bu mənada yaradıcı adamların sözə böyük mənəvi ehtiyacları var. Söz, tapılan söz, hər tapılan bir söz, yerinə düşən bir söz, belə bir ki, söz sənət sahibləri üçün böyük bir var dövlət ki, bir dür, bir inci tapan kimi olurlar. Var olan arxa dayaq, həm də qol budaq sözə söz. Çatdıra hikmətini olmağa dayaq, sözə söz. Hərənin öz hünəri bildirə məna yükünü. Vura bəzək düzəyi, verə təmtəraq, sözə söz. Düşsə aqil dilinə, onda bəxti üzdə demək. Belə də olmayacaq, şübhəsiz yamaq, sözə söz.
min lügət bəxş eləsən nadana tapmaz birini məqamında deyilə yarada maraq sözə söz çarpışan var vuruşan göstərən his hikkesini gözləyən abır həya olmağa duvaq sözə söz Tanrı sizə bu qədər böyük xəzinə bəxş elədiyi halda şairsiniz də söz adamsınız. Niyə bəs Jan Valjan olmaq istəyirsiniz? Nəcməddin müəllim, kitablarınızda, düşüncələrinizdən, esselərinizdən birində oxumuşam. Siz necə düşünürsünüz? Jan Valjan qədər səmimi, xeyrixah olmadan şair olma mümkündür mü? Yəqin ki, mümkündür. Məni ədəbiyyata gətirən Hugo'nun Səfillər romanı olub. Həmin romanı mənə məcburən oxutduran müəllimə rəhmət deyirəm indi. Kitablarınızdan birinin adını elə həqiqət axtarıram qoymuşsunuz. Tapa bilmişsiniz bu həqiqəti? Həqiqət yolu haqqın yoludur. Haqda haq sözündən gəlir həqiqət sözü. Haqqın yoludur. Bu haqqın yolu müqəddəs kitabımız olan Quran-Kərimdə göstərilib. Bu yolla gedməlisən. Hər kitabı da oxuyub öyrənmək asan deyil. Bir də ola ki, Quran-ı Kərimi öyrənəsən. Quran-ı Kərimi o dərəcədə yerək biləsən ki, o haqqın, həqiqətin yolu ilə gedə bilərsən. Əslində, adamların hər birinin öz həqiqəti var. Nəcməddin müəllimin öz həqiqəti var, öz həqiqət yolu var. Bu yol, o Allah yoluna, Tanrı yoluna nə qədər yaxındır, onu mən bilmirəm. Onu mənim oxucularım bilər. O kitablarda oxuyanda biləcəklər ki, bunlar bu sözləri yazan adam nə cür ola bilər? Həqiqət yolundadır, yoxsa həqiqət yolundan kənardadır. Mən çalışıram. Çalışıram ki, insanları düzlüyə, doğruçuluğa, saflığa təşviq edeyim. Bu bir də həm də mənim müəllim sənətimdən irəli gəlir. Çünki mən anda an olur ki, mən kiməsə irad tutmalıyam, kiminsə nöqsanını deməliyəm, kiminsə səhvini göstərməliyəm. Axı bu mənim həm də vəzifə borcumdur, müəllimlik borcumdur. Bəzən siz deyirsiniz ki, burada çoxlu iradlar var, insanlara qarşı böyük tələblər var. Sözümü yaman tutub deyəsən. Bu müəllimlik missiyasından irəli gəlir. Müəllimlik missiyasından irəli gəlir və bu missiya məni məcbur edir ki, adamlara düzün nə olduğunu mütləq deməliyəm. Acığı gəlir, mən deyiniyim. Mən onu acığı gəlsə də düz yola çağırıram. Bu, siz necə fikirləşirsiniz? Mən onu düz yola çağırmayayım, onun səhvlərini deməyim. Onda mən onun üçün yaxşı adam mı oluram? Yox. Yaxşı adam olmaq üçün həqiqəti demək lazımdır. Həqiqi yolla getmək lazımdır. Və nəsili də, bizim nəsili, gözəl Azərbaycanımızda gözəl gənc nəsil yetişir. Gözəl gənc nəsil yetişir. Və bu nəsili də biz öz arxamızca aparmalıyıq. Nəcməddin müəllim, mən elə fikirləşirəm ki, sizin bu sözlərinizdən sonra mən əlavə hansısa bir söz deməyə ehtiyac yoxdur. Əlavə bir şərhə ehtiyacım yoxdur. Mən elə bu ruhda verilişimizdə bitirmək istəyirəm. Verilişimizin son nöqtəsini də elə bu məqamda qoymaq istəyirəm. Və sonda sizə arzularım var. Sənə arzulayıram. Bir şairə nə arzulamaq olar? Sizin istəyiniz, arzularınız böyükdür bir şair olaraq, bir yaradıcı insan olaraq. Azərbaycanımız var olsun, dünyamız salamat olsun, yaxşılar azalmasın şeirinizdə söylədiyiniz kimi. Mənəvi dəyərlərimizin üstünə kölgə salınmasın və əlbəttə ki, qələminiz həmişə və həmişə öz dəyərini saxlasın. Təşəkkür edirik sizə. Yekun olaraq məndə bir iki kəlmə öz təşəkkürlərimi bildirmək istəyirəm. Bu Ovqat proqramı da elə bir proqramdır ki, burada 40 gün söhbət eləmək olar. Yəni, 40 gün bu proqramı dinləmək olar. Xoş əhval bəxş eləmək olar insanlara. Xoş əhval götürmək olar bu proqramla. Mən tamaşaçılara nə arzulayıram? Arzulayıram, xoş həmin əhvalı götürə bilsinlər. Bütün Ovqat proqramlarını götürsünlər. Və həmçinin bu şəraiti belə gözəl tamaşaçılarla, sizlərlə belə görüşə mənə imkan yaratdığına görə televiziyamızın rəhbərliyinə böyük minnətdarlığımı bildirirəm. Allah bizi belə ovqat sevərlərdən eləsin.
Çox sağ olun. Təşəkkür edirəm sizə və əlbəttə ki, verilişimizin musiqi qonaqlarına, bu gün bizim söhbətimizə xüsusi bir məlahət, xüsusi zövq, xüsusi gözəllik verən Aypara İnstrumental Ansamblinə və əlbəttə ki, Opera və Balet Teatrının solisti, bizim gözəl xanəndəmiz Aytan xanımə Hərəmovaya təşəkkür edirəm. Bütün sənətçilərimizə, bütün sənət sevərlərə eyni zamanda bizi dinlədiklərinə görə təşəkkürümüzü bildiririk. Sağ olun, təşəkkür edirik sizə. Və əziz tamaşaçılar, daha bir ovqatımızın sonuna gəlib çatdıq. Əgər bu ovqatımızda biz öz missiyamızı yerinə yetirə bildiksə, növbəti ovqatda görüşənədək. Sağ olun. Thank you.